Salam değerli YouTube izleyicilerimiz, hoş gördük her birimizi. Evvela videomuza, kanalımıza abone olmağı, videomuza like koymağı unutmayın. Bu modelleri size tanış eləmək istəyirəm. Belə bir gözəl modellerdir. Tərkibləri təmiz farfordur hər birinin. 24 parça ve burada yüksək kaliteli seramik, iyi tat ve sağlık için en iyi seçimdir. Həm sağlıklı materialdan istifadə olunub, QR kodu üstündədir, gördüyünüz kimi, təmiz Türk malıdır, Yağmur firması, qeyd etdiyim kimi. Burada da bu akşam yeməyi seti kimi təklif olunur klientlərə, 24 parçadır. Belə gördüyünüz modeldir, yəni aş ölçüsü. Böyük ölçüsü, hardasa 25 santada aş ölçüsü, 3 değişlemelerindir gördüyünüz kimi. Həm bulut kimi də istifadə edə bilərsiniz, həm gündəlik bir çox rüsumkası var. Təmiz Türkiyə maldin deyəcəm, saxlı bez kimi narahatçılıq eləməyib. Yəni 7 rüsumkada hal-hazırda dükkanımızda mövcuddur. İçində belə bir pendir boş qabı. Gördüyünüz kimi belə bir dərin boş qabı mövcuddur. Belə bir model. Hər biri 3 değişlemedir və kasası mövcuddur. Hər biri 6-6'dır. 6 ədəd aş, 6 ədəd pendir, 6 ədəd dərin başqa və 6 ədəd də kasası. Gördüyünüz kimi bir neçə rüsumkada hal-hazırda dükkanımızda mövcuddur. Hər biri 3 değişlemelerdendir. Qiyməti 85 manatdan cəmi 78 manata endirmə salmışıq. Bütün rüsumkalarda dükkanımızda mövcuddur gördüyünüz kimi. Bu model belə rüsumkalarda var və belə bir rüsumkası da var. Hər biri qeyd etdiyim kimi 24 parçadır və belə bir korupkanın içində gəlir. Diqqətiniz üçün təşəkkürlər. Çox sağ olun. İnşallah bugün videolarımızın ardı gələcəkdir. İzləmədə qalın biz.